Bölgələrdə gözlənilən güclü küləkli hava şəraiti ilə bağlı iyunun 29-undan iyulun 1-i axşamadək Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı və narıncı xəbərdarlıq verilib. Bildirilib ki, sarı xəbərdarlığa uyğun olaraq Axstafa, Şəmkir, Tovuz, Samux, Bərdə, Tərtər, Göygöl, Ağdam, Ağcabədi, Balakən, Zakatala, Şəki, Qax, Naxçıvan Muxtar Respublikasında şərq küləyi əsəcək və küləyin sürəti saniyədə 13-20 metr təşkil edəcək. Narıncı xəbərdarlığa əsasən Naftalan, Göranboy, Gəncə, Yevlax, Mingəçevir, Daşkəsən rayonlarında şərq küləyinin əsəcəyi və küləyin sürətinin saniyədə 20-28 metr olacağı gözlənilir.